Salam dostlar, hər vaxtınız xeyirli olsun. Bugün 1 iyun 2026-cı il. Demək, bugün bir gözəl çəmizi izolyatora alacağıq, ana arımızı. ...19 çərçivəlik bir arı ailəsidir. 2025-ci ildə bu ana arını iyun ayının 6-sında izolyatora almışdım. Sarı rəngdə bir yeşik idi. İndiyəcən də bu ana arıdır. Krokodil boyda ana arıdır. Dostlar yazmışdı. Bax, həmin ana indi də burada fəaliyyətini davam etdirir. 2024-cü ilin ana arısıdır. Sadəcə mən bu yeşiyini dəyişmişəm deyə daha da çox, yəni keçən il 16 çərçivədə salmışdım. Bu il isə 19 çərçivədir. Ana arının, arılarınızın sağlam qalmağının yeganə şansı ana arıları bu dönemdə izolyatora almaq. Hər hansı bir izolyatordan istifadə edə bilərsiniz. Siz özünüz bilərsiniz dostlar. Mənim YouTube kanalımda bu izolyatoru da paylaşmışam, hazırlama qaydasını. Xmara izolyatorunda hazırlama qaydasını paylaşmışam. Kim hansı üsuldan, kim hansı izolyatordan istifadə etmək istəyər, özü bilər. Yeganə arıların sağlam qalması, gənədən sıfırlanmasının yeganə bir çarəsi bax budur. Bunu da ki, hər dəfə paylaşıram. Arı ailəsində ən azı 10 çərçivəli sürfəli çərçivə olmalıdır ən azı ki, kapalı, açıq, fərq etməz. Bu arılar, nektar gətirən arılar öldükcə onların yerini tamamlasın gənc arılar. 25 gün, bir ay ərzində arı ailəsi çökməsin, sönməsin. Ən gözəl arı sağlam qalacaq, heç bir ölüm şansı da olmayacaq. Əgər siz izolyatora saldınız, sizin arınız ölsə, mən onun pulunu verəcəyəm. İndi gedib qardaş, arılarınızı öldürüb gəlməyin mənim üstümə. Siz bəlkə ona gənə dərmanı verəcəksiniz, bəlkə cürbəcür hoqqalardan çıxacaqsınız. Bu mənlik deyil. Baxın, ana arını ki saldıq, ana arı izolyatorda olan dönemdə arıya heç bir dərmanlama aparmaq olmaz. Bunu da sizə çatdırdım. Getdik. Bismillah. Biraz kəmcə axtaraq. Artıq varroa var, gözə dəyir. Demək, varroa gözə dəyirsə, demək, işlər şuluq ola bilər. Burada açıq sürfəli çərçivədir. Gözəlçəmizi bir dənə tez tapsaydıq. Ay maşallah. Yeni arılar çıktıkça ana arı oraya yumurta atır. Hoppa, gözəllər gözəli, gözəllər gözəli. Şirzad bunu yaxşı çək ha. 2024-cü ilin gözəllər gözəli. Günlük yumurtaları yəqin ki görürsünüz. Ötən ildə bu ana arını paylaşmışdım dostlar. Hətta axırıncı ananı azad edəndən sonra axırıncı çərçivənin arxasına böyük bir şan toxumuşdular. Bir xurcun kimi.
Bax bu gözəlçədir. Bismillah. Muah! Demək, ana arının sağlamlığını və ailənin sağlamlığını istəyirsinizsə, dostlar, mütləq ana arını izolyasiya edin. Get sənə yaxşı yol, mənim gözəlim. İndi baxın nə edirik. Əvvəl bunu qoyaq bir kölgədə. Ay maşallah. Ay maşallah. Baxın dostlar, bu bal artıq götürmək olar. May balı kimi bunu götürüb istifadə etmək olar. Deməli, biz bunu Allah bərəkət versin götürəcəyik. Maşallah olsun. Demək, baxın bu çərçivələrdə, sürfəli çərçivələrdə də may balı var. Mən onu süzmürəm. İndi bəzi arıçılar sürfələrlə üzərində 2 cm bal kəməri var. Onu da soyub süzürlər ki, may balı. Bax. Demək dostlar, gördünüz mü? Bir çərçivə may balı götürdük. İndi baxın bu cür yeni toxunmuş şan. Bazen deyirlər ki, Melinin izolyatoru çətindir. Heç bir çətinlik yoxdur burada dostlar. 30-40 qəpiyə başa gələn bir izolyator hazırlayırsınız. Effektli mənim üçün ən gözəl. Yəni mən illərdir bundan istifadə edirəm. İnanın ki, bu sistemdə heç bir problem yaşanmır. Çünki arılar hər iki tərəfdən ana arının yanına keçib bəsləyirlər, yemləyirlər və boşluq qalmır çərçivələr arasında. Başa düşdünüzmü? Bax, bunun gözəlliyi budur. Yerləşdirirsiniz. Uçuş bacasının yaxınlığında arılar hər zaman keçdikcə ana arının feromonunu hiss eləsinlər və yatıq pətək olduğuna görə pətəyin o tərəfinə də ana arının feromonu çatsın. 7-8 gündən sonra siz bir dəfə açıb kontrol eləyə bilərsiniz ki, yəni bəzən ana yuvacıqları hazırlayırlar. Bu da baxır hansı ana arını dəyişməyə çalışırlar. Mən heç kontrol etmirəm. Çünki buna vaxtım da yoxdur. Heç zamanda peşiman olmamışam. Ana, deməli 1 iyun 2026-cı il. Vəssalam. Bu çərçivəni də qoyaq yerinə. Vəssalam. Demək dostlar, bu izolyatorun ən gözəl xüsusiyyəti bilirsiniz nədir? Yüksək bal, sağlam arı ailəsi və dəyərli vaxtınızı bu ailəyə daha sərf etmirsiniz. Bu ananı ki saldınız izolyatora, geyinin, keçinin, gedin dünyanın 4 tərəfinə gəzin, 25 gündən sonra gəlin, arı ailəsini açın, balınızı götürün
və gənə dərmanlarından istifadə etməklə istər orqanik, istər kimyəvi 1-2 dəfə istifadə etməklə gənəyə qarşı dərmanlardan bu arıları gənədən sıfırlayacaqsınız. Bir şey qoy deyim, yadda qalsın. Baxın, biz bundan əvvəl qarışqa turşusundan istifadə etmişik bu arı ailələrinə. Yəni temperatur rejiminə uyğun. Ana arı izolyatorda olan dövrdə turşulardan və yaxud kimyəvi dərmanlardan istifadə etmək olmaz. Bu ailə ilə də dostlar, bizim işimiz bitdi. Arı ailəsini nə qədər tez-tez atsanız, bir o qədər arı qıcıqlanır, aqressivləşir, bal daşımır. Bu ailə ki bağlandı, inşallah bal kəsimi zamanı bu ana arını sizə göstərəcəm. Ölsə ölümünü, qalsa dirisini göstərəcəm və arı ailəsini də sağlamlığını da sizə göstərərəm dostlar. Odur ki, bütün izolyatorlar eyni funksiyanı daşıyır. Sadəcə kimə hansı üsul, hansı izolyator rahatdır, ondan çalışsın. Mənim üçün bu rahat və sərfəlidir. Arılarım da sağlam qalır, özümün də vaxtım hədər getmir. Çox nadir hallarda dostlar, ana arını dəyişiblər. Olub, mənim başıma gələnlərdən də olub. Yəni açmışam, görmüşəm ki, yeni ana arı artıq orada yenicə başlayıb yumurta qoymağa, köhnə ana arını artıq yemləməyiblər, izolyatorda ölüb. Çünki olur, bəzən ana arı izolyatorda ola-ola arılar özləri üçün ana hazırlayırlar. Sanki sakit dəyişmə kimi. Bu ana arı gedir mayalanmaya, qayıdır, sonra bu ana arını yemləmirlər. Yəni belə hallar da ola bilir. Odur ki, əgər istəyirsinizsə arılarınız sağlam olsun, yaxşı balınız olsun, dostlar, izolyatordan mütləq istifadə etmək lazımdır. Bundan sonra çıxan gənc arılar özlərindən sonra sülfə bəsləməyəcəklər, sağlam olacaqlar, ömürləri biraz uzun olar dostlar. O ailənin sönməsi mümkün deyil. Odur ki, sağ olun, özünüzü qoruyun.